Tanınmış idmançı Lider İdman Klubunun sahibi İlham Sərdarov vəfat edib. Məşqdən sonra səhhəti pisləşən İlham Sərdarovun həyatını xilas etmək mümkün olmayıb. 55 yaşlı idmançının ürək çatışmazlığından dünyasını dəyişdiyi bildirilir. Azərbaycan Dövlət İqtisad Universitetinin Sabah mərkəzinin rəhbəri vəfat edib. Aida Quliyeva bugün dünyasını dəyişib. O, uzun sürən xəstəlikdən sonra 67 yaşında həyatını itirib. Ucarda 2 mərtəbəli yaşayış binasında yanğın hadisəsi baş verib. Hadisə nəticəsində mənzilin bir hissəsi yanaraq yararsız vəziyyətə düşüb. Hadisə rayon ərazisində yerləşən ümumi sahəsi 2000 kvadrat metr olan 16 ailənin yaşadığı 2 mərtəbəli yaşayış binasında qeydə alınıb. Məlumata görə binadakı mənzillərdən birində başlayan yanğın qısa müddətdə evin bir hissəsini əhatə edib. Yanğın baş verən mənzil Şirinov Məhəmməd Şirxanoğluna məxsus olub. Ümumi sahəsi 100 kvadrat metr olan 4 otaq və 1 mətbəxdən ibarət mənzildə yanğın zamanı bir otaq əşyaları ilə birlikdə xilas edilib. Mənzilin mətbəxi və digər 3 otağı isə içərisində olan məişət əşyaları ilə birlikdə yanaraq yararsız hala düşüb. Əraziyə dərhal Ucar rayon yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğının digər mənzillərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.